Ambarda bir yaşta değiller. Bizim de kazandığımız tamam. Devletimizin de böyle ortasının özümüzde içinde olmalı. Bu her yer sıkışar. Ne tür olar bu? Bu yaşı aşınalı olan buna bütün dünya bakmıyor mu? Niye bu dünya bu Ermeni? Allah'ın yapıyor onu. Ne daha uzun, ne de şimdi? Bu kadın bu da şu. Başını bak, siz başınızı yakın. Ünlüğe bakın, ne? Bir vətən qeyrətini bilməyən oğul, ailə qeyrəti heç vaxtı bilməz. Deməli o adam ki, bu gündəki vətənin bu dar gündə vətənə yaxın gəlmirsə, deməli o öz ailəsinin qeyrətini bilmir. Çəkmir ailəsinin qeyrətini. Çünki bu günləri burdakilər, anabacılar bu hala düşəndə bizim anabacımızı burada döyür. Başkomandan, Ağdam rayonu işğaldan azad olundu. Azerbaycan bayrağı Ağdam şehrinden dalgalanır. Yaşasın Azerbaycan, yaşasın Cenab-ı Ali Başkomandan. Karabağ Azerbaycan'dır. Dövlətimizin başçısı Ağdamda Azərbaycanın üç rəngli bayrağını qaldırdı.